Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Fevralın 5-dən 6-sına keçən gecə səhər saat 05:17 radələrində Türkiyənin Kahramanmaraş şəhərində 7.4 bal gücündə güclü zəlzələ baş verib. Türkiyənin Fevqaladə Halların İdarə Olunması Agentliyinin verdiyi məlumata görə zəlzələ Mersin, Diyarbəkir, Adıyaman da daxil olmaqla bir çox şəhərlərində hiss olunub. Zəlzələnin ocağı 6.98 kilometr dərinlikdə Nurdağ rayonunda qeydə alınıb. Yeraltı təkanlardan daha sonra yarım saat ərzində müxtəlif bölgələrdə Adana, Ankara, Antalya, Gaziantep, Kayseri, Mersin, Trabzon, Şanlıurfa'da da hiss olunub. Əl Ərəbiyyə telekanalının verdiyi məlumata görə yeraltı təkanlar İraq və Livanın bəzi bölgələrində də hiss edilib. Ən son məlumatlara görə zəlzələ nəticəsində ölənlərin sayı 1121-ə çatıb, 7634 nəfər yaralanıb, 2834 bina isə tamamilə dağılıb. Türkiyənin Fevqaladə Halların İdarə Olunması Agentliyi yeraltı təkanların baş verdiyi ərazilərin siyahısını paylaşıb. Qurumdan verilən məlumata görə ən güclü zəlzələ Kahramanmaraşın Pazarcıq rayonunda 7.4 bal gücündə baş verib. Gaziantepin Nurdağ rayonunda 6.6, İslahiyyə rayonunda 6.5, Adıyamanın Gölbaşı rayonunda 5.3, Çelikxan rayonunda 5.1, Malatyanın Doğanşəhir rayonunda 5.6, Pütür Türkiyə rayonunda 4 bal gücündə zəlzələ qeydə alınıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan ölkənin Kahramanmaraş şəhərində baş verən və bir çox bölgəyə təsir edən zəlzələdən sonra açıqlama yayıb, o özünün Twitter hesabında paylaşım edərək bu sözləri yazıb. Stat: Kahramanmaraşda baş verən və ölkəmizin bir çox yerində hiss olunan zəlzələdən zərər çəkən bütün vətəndaşlarımıza keçmiş olsun deyirəm. AFAD-ın koordinasiyası ilə bütün müvafiq bölgələrimiz həyəcan vəziyyətindədir. Axtarış xilas etmə qruplarımız dərhal zəlzələdən zərər çəkmiş ərazilərə göndərilib. Daxili İşlər Nazirliyi və Səhiyyə Nazirliyi, AFAD, vəkillər və digər bütün qurumlar sürətlə işə başlayıblar. Zəlzələdən sonra başlayan işləri də koordinasiya edirik. Ümid edirik ki, birlikdə bu fəlakətdən ən qısa zamanda və ən az zərərlə çıxacağıq. Fəaliyyətlərimizi davam etdiririk. Statın sonu. Zəlzələ üzrə mütəxəssis professor Naci Görür Twitter hesabında paylaşım edərək hökuməti etinasızlıqda günahlandırıb. O deyib ki, bu zəlzələ gəlir deyə deyə dilimizdə tük bitdi, ancaq heç kəs əhəmiyyət vermədi. Bu da nəticə. Beynəlxalq Qızıl Xaç Komitəsinin Türkiyə xidmətinin rəhbəri Kərəm Kınıq bütün ölkə boyu vətəndaşları qan verməyə çağırıb. Özəlliklə yaxınlarına telefonla ulaşamayan və araçları ilə yola çıkmış olan vətəndaşlarımızın biraz sabretmeleri və iletişim kurulana kadar beklemeleri gerekiyor. NATO fevralın 6-sına keçən gecə Türkiyədə baş vermiş zəlzələ ilə bağlı səfərbərlik edib. Bu barədə məlumatı NATO-nun baş katibi Jens Stoltenberg Twitter səhifəsində paylaşıb. Paylaşımında o qeyd edib ki, Türkiyə Prezidenti və Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə əlaqə saxlayıb və NATO müttəfiqləri Türkiyəyə dəstəyini səfərbər edib. Stoltenberg zəlzələnin nəticələri ilə bağlı Türkiyə ilə həmrəy olduğunu bildirib. Türkiyədə baş vermiş zəlzələ Misir, Livan, Suriya və İraqda da güclü hiss olunub. Suriya Dövlət Xəbər Agentliyinin verdiyi məlumata görə zəlzələ nəticəsində ölkənin Hələb, Həma və Latakiya şəhərlərində çoxlu dağıntılar meydana gəlib. Suriyada zəlzələ nəticəsində ən azı 237 nəfər həyatını itirib, 639 nəfər isə yaralanıb. Misirin paytaxtı Qahirə və ətrafda da hiss edilən zəlzələ təxminən 30 saniyə davam edib. İraqın paytaxtı Bağdad və Diyalda da hiss edilən zəlzələdə insanlar can təhlükəsizliyi qorxusu ilə evlərini tərk ediblər. Türkiyədə baş vermiş zəlzələ ilə bağlı əslində fevralın 3-də dünyaca məşhur zəlzələ mütəxəssisi Frank Ogerberg özünün sosial media hesabında məlumat paylaşmışdı. O paylaşımında qeyd etmişdi ki, gec ya tez Türkiyə, İordaniya, Suriya və Livanda 7.5 bal gücündə zəlzələ olacaq. Onun bu paylaşımı 3 gün ərzində 5 milyona yaxın baxış toplayıb. Nəacı ki, zəlzələ mütəxəssisinin dediyi fikirlər özünü doğrultdu.
Malatya İnönü Üniversitesi'nde təhsil alan 4 Azərbaycanlı tələbə zəlzələ nəticəsində baş verən dağıntılar altında qalıb. Bakda Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşadlı məlumat verib. Dağıntılar altında qalan tələbələr Samir Quliyev, Şahin Verziyev, Hümam İsmayıllı və Gündüz Nəzərzadədir. Burada 4 Azərbaycanlı tələbəmiz bu binanın altında qalıb, səhər saat 4-dən. Hələ ki bir xəbər ala bilməmişik. İnşallah sağ salamat çıxardarlar. Xarim ekipləri çalışır. Bu binadan 12-13 nəfər sağ salamat çıxardıblar. Hazırda xəstəxanaya göndəriblər oradadır. İnşallah bizim Azərbaycanlı tələbələrimizdəki sağ salamat çıxar. Azərbaycanda qəzet və saytlara verilən maddi yardım vergidən azad ediləcək. Bu barədə vergi məcəlləsinə dəyişiklik təklif olunub. Layihənin qeyd hissəsində əsaslandırılıb ki, Media haqda qanunun 4-cü maddəsində medianın inkişafının təşviqi və media subyektlərinin fəaliyyətini stimullaşdırılması nəzərdə tutulur. Həmin qanun uyğun olaraq vergi məcəlləsinə dəyişikliklər edilməsi təklif olunur. Belə ki, qanun layihəsinə əsasən media subyektlərinin onlara müvafiq dövlət qurumu tərəfindən verilən maddi yardımların gəlir vergisindən, mənfəət vergisindən və sadələşdirilmiş vergidən azad edilməsi təklif edilir. Məcəlləyə dəyişiklik layihəsi qəbul ediləcəyi təqdirdə 2023-cü il yanvarın 1-dən tətbiq olunmaqla 3 il müddətində qüvvədə olacaq və audiovizual media subyektlərinə şamil olunmayacaq. Abid Şərifova bağlı olan şirkət Azərseli məhkəməyə verib. Məlumatlara görə, böyük tikinti şirkətlərindən biri olan Avropa Asiya İnşaat Korporasiyası, Evraskon Açıq Səhmdar Cəmiyyəti, Aztelekom MMC-yə qarşı məhkəmə iddiası qaldırıb. Məhkəmə iddiası Bakı Komersiya Məhkəməsində keçiriləcək. İşə hakim Zaur Pirverziyev baxacaq. Avrasiya İnşaat Korporasiyası 2003-cü ildə dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 377.290 manat olan korporasiyanın hüquqi ünvanı Bakı şəhəri Yasamalı rayonu Qurban Xəlilov F8-ə yerləşir. Məlumata görə korporasiyanın səhmlərinin 12%-dən çoxu Azərbaycanda baş naziri müavini vəzifəsində işləmiş Abid Şərifovun həyat yoldaşı Şərifova Sədaya Yaqubqızına məxsusdur. Və sonda fevralın 7-sinə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi axşama doğru güclənəcək, havanın temperaturu Bakıda və yarımadada gecə 2-4, gündüz 5-7 dərəcə isti olacaq, atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın qərb rayonlarından başlayaraq bəzi yerlərdə hava yağıntılı olacaq. Dağlıq və dağ ətəyi rayonlarda sulu qar, qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 7-12, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.